Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada tamaşaçıları. Gördüyünüz kimi bugün də piyada verilişi efirdədir və bugün də Azərbaycanın gəzməli, görməli, gözəl yerlərindən birindəyik. Yəni, Samux rayonundayıq. Əlbəttə, inanırıq ki, bugün də Samux rayonunda bizi bir-birindən maraqlı məqamlar gözləyir. Ona görə də diqqətinizi məhz piyada verilişinə yönəldim. Çünki gəzməli, görməli, gözəl yerlərimizi həm görəcəksiniz, bəyənəcəksiniz, buranın insanlarınla tanış olacaqsınız. Və bizi şəxsən Samux rayonuna dəvət edən Samux rayon Mədəniyyət və Turizm İdarəsinin rəisi, şəxsən Kamil müəllimə təşəkkürümü bildirirəm. Çünki Kamil müəllimin dəvətinlə bugün yolumuzu Samuğa salmışıq. Maşallah olsun, Azərbaycanımızda mədəniyyət və turizm günü-gündən inkişafdadır, inkişafa doğru iri addımlarla addımlayır və Kamil müəllim də çox istədi ki, bəs Samux cəmaatınla həmsöhbət olaq, buranın gözəlliklərindən bizdə zövq alaq və piyada tamaşaçıları zövq alsınlar. Ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza öz fikirlərinizi, təkliflərinizi, məktublarınızı yazıb göndərməyi unutmayın. Siz yazın, göndərin, biz də sizin fikirlər, təkliflər, hətta suallar əsasında verilişimizi daha maraqlı etməyə çalışaq. Elektron ünvanımızı sizə xatırladım, piyada@kafestv.az. Biz isə gedək Samux sakinlərinə yaxınlaşaq, görək bizi nələr gözləyir. Rayonumuzda olmağınıza görə sizə çox sağ ol deyirik. Həmişə sizlər gələsiniz. İri pullar xərcləyirik deyə belə bir manatlıq yadımda döyülür. Bax, Samuxlular piyada verilişinə baxırlarmı? Əlbəttə baxırlar. Həmişə özdə maraqlı. Tələbə yoldaşım deyirdi ki, Həncər müəllim məni kəsibdir. Bax, mən Həncər sözünü ilk dəfə tələbə yoldaşımdan eşitdim. Bir çox insanlar görünür, havadan daha çox istifadə edirlər. Ona görə həmin insana bir çoxları deyirlər ki, başına hava gəlir. Kanondan dərs hər musiqi məktəbində verilmir, ona görə burada olmağı bizim də diqqətimizi çəkdi. Onlar hələ biz gördüklərimiz bunlarda, sizə göstərə bilmədiklərimizdə çox fəxri fərmanlar var. Artıq Samux rayonunun mərkəzindəyik və ilk müsahibimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam əleykə, özünüzü təqdim eləyərdim. Əleykümə salam, xoş gəlmişsiniz. Mən Abdullayeva Şəhla Xıdır qızı, Samux rayonunda yaşayıram. Mərkəzi kitabxana sisteminin direktoru işləyirəm. Yəqin piyada verilişinə baxırsın. Bəli, çox gözəl verilişdir. Hər birimiz biz Samuxlar izləyirik bu verilişi. Çox gözəl veriliş aparırsınız. Təşəkkürlər sizə. Bax, indi bu gün də piyada verilişi Samux rayonunda qonaqdır və 5 sualdan sizə müraciət edəcəyik. Əgər suallarımızı doğru cavablandırsanız, bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin suallar. Gəlir ilk sualımız, görək sualı doğru cavablandıra biləcəksiniz. 1 dəqiqədə neçə saniyə var? 1 dəqiqədə 60 saniyəmiz var. 60 saniyə var. Bax, elə birinci suala da doğru cavab verdiniz. Təbrik edirəm sizi. Keçid aldınız növbəti ikinci sualımıza. İkinci sualımız belədir ki, rəvayətə görə ilk insan kim olur? Adəm və Əvva. Adəm olubdur, Adəm. Adəm olub. Bəlkə Həvva olub? Yox, Adəm. Adəm olubdur. Yəni, sizin oyun ərzində köməkləriniz də var, mən nəzərinizə çatdırım. Bir suala zəng edərək kömək ala bilərsiniz, bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz və bəzi suallara variantlar veriləcəkdir. Köməkdən istifadə etmək istəmsiniz? Hələ ki, yox. Hələ ki, yox. Və son qərarını? Adəm. Adəm. Rəvayətə görə ilk insan kim olur? Siz də dediniz Adəm və doğru cavab verdiniz. Təbrik edirəm yenə. Növbəti suala keçid aldınız, görək sualı doğru cavablandıra biləcəksinizmi? Ədəbiyyatımızda milli romantik şeirin banisi kimdir? Milli romantik. Ədəbiyyatımızda milli romantik şeirin banisi kimdir? Variantlardan istifadə edin. Variantlardan istifadə edirsiniz. Əhməd Cavad, Hüseyin Cavid, Nizami Gəncəvi və Məmməd Araz. Bax, kənardan hər bir cavabı dedilər, maşallah olsun. Ədəbiyyatımızda milli romantik şeirin banisi kimdir? Əhməd Cavad, Hüseyin Cavid, Nizami Gəncəvi və ya Məmməd Araz. Məmməd Araz. Məmməd Araz. Bəlkə Hüseyin Cavid.
Yox, Məmməd Araz. Bəlkə mən sizə köməklik eləmək istəyirəm, ona görə deyirəm. Hüseyin Cavid. Hüseyin Cavid, bəs Məmməd Araz deyirdiniz, indi bu necə olacaq? Kənardan bir xanım köməklik eləmək istəyir. Ancaq kameranı görən zaman xanım köməklik etmək istəmədi. Bax, o xanım bəlkə də sizə doğru olan köməkliyi eləmək istəyir. İç müsahibimizsiz. Onda Hüseyin Cavidinizdir götürək. Onda Hüseyin Cavid. Yəni, son qərarı siz nə vaxt söyləyəcəksiniz, biz də... Hüseyin Cavid. Son qərarınız. Bəli. Ədəbiyyatımızda milli romantik şeirin banisi kimdir? Məmməd Araz demişdiniz. Məmməd Araz demişdiniz, sonradan nədənsə fikrinizi dəyişdiniz. Düzdür, biz də köməkliyi elədik. Və kənardan xanım köməkliyi elədi, yəqin sonra həmin xanıma təşəkkür eləyərsiniz. Bəli, ədəbiyyatımızda milli romantik şeirin banisi məhz Hüseyin Cavid hesab edilir. Bu suala da doğru cavab verdiniz və keçid aldınız növbəti dördüncü suala. Növbəti sualımız belədir ki, Azərbaycan Respublikası neçə ölkə ilə həmsərhəddi qurudan? Qurudan, yalnız... Bir dəqiqə, qoyun dəqiqə, onu deyim. Yəni, dənizdən yox, yalnız qurudan. Qurudan. Azərbaycan Respublikası neçə ölkə ilə həmsərhəddi, bəli? 5. 5. Deyə bilərsinizmi, hansılardır bunlar? Bak, Rusiya, İran, Özbəkistan, Ermənistan, yox, Ermənistan... Gürcüstan, bir də Dağıstan. Türkiyə. Dağıstan, Rusiya. Türkiyə. Hə, Türkiyə. Sizin hesabınızla gəldi 8 yer oldu. Azərbaycan Respublikası neçə ölkə ilə həmsərhəddir? Qurudan 5 dənə, 5 ölkədən həmsərhəddir. Yəni ki, Rusiyadır, Gürcüstandır, Ermənistandır, Türkiyədir, bir də İran. Və dördüncü sual idi. Dördüncü suala doğru cavab verə bilərdiniz və nəhayət doğru da cavab verdiniz. Təbrik eləyirəm sizi. Sonuncu, beşinci sual gəlir. Əgər bu sualı doğru cavablandırsaz, onda bizdən 20 manat qazanacaqsınız tamaşaçıların şahidliyinlə. Növbəti sualımız belədir ki... Düşüncə kompozisiyasının müəllifi hansı cazmendir? Variantlarımız var. Variantlar var, bəli. Kənardan Vaqif Mustafazadə dedilər. Elə birinci variantımız da olsun Vaqif Mustafazadə. Qaya ansamblı, Şeron qrupu və Nadir Qafarzadə. Vaqif Mustafazadə. Vaqif Mustafazadə. Bəlkə Qaya ansamblı? Hey. Yox. Birinci variantımız. Düşüncə kompozisiyasının müəllifi hansı cazmendir? Nadir Qafarzadə demisin? Hey. Ulaq asırsız mı heç olmasa Nadir Qafarzadə? Asırır. Deməli, caz ifaçısıdırsa... Onda cazmen sayılır. Deməli, belə çıxır ki, saz ifaçısı olsaydı, sazmen sayılar da. Elə, tam da elə də yox, ancaq... Birinci variantımız. Dinləyibsiz mi heç düşüncə kompozisiyasını? Dinləyirik arada. Arada bir dinləyirsiniz. Və sonda 5-ci sual idi. 5-ci suala sizə kənardan... bir çox variantlar söylənildi və siz də bunların içindən məhz Vaqif Mustafazadə olanı seçdiniz. Düzdür, biz də variantlar demişdik. Bax, bu yerdə oyunu tərk eləyə bilərdiniz. Ancaq sizi alqışlayırlar, çünki 20 manat qazandınız. Əli boş tərk eləmişsiniz oyunu, 20 manatla tərk eləyirsiniz. Budur, sizin 20 manatınız, halalca qazancınız. Gözləyirdiniz belə bir şey? Nə biləm. Sürpriz olaraq... Demək olar ki, sürpriz oldu elə bir ki, belə bir verilişin gəlib burada çəkilişi, ondan sonra bizim qələbə çalmağımız, yəni ki, uğurla, nailiyyətlə, kollektiv sayəsində də demək olar ki, yəni belə bir nailiyyət əldə eləməyimizə yəni inanmırdım. Bu bizə bir sürpriz oldu. Sizin də rayonumuzda olmağınıza görə sizə çox sağ ol deyirik, həmişə sizlər gələsiniz və
sizə uğurlar, verilişlərinizdə uğurlar arzulayırıq. Bax, bu xanımlar da sizin iş yoldaşlarınızdır, hə? Bəli. Kollektivinizdir, yəni kitabxananın kollektivi. Kitabxana sisteminin işçiləridir, kollektivindir. Xanımlardan başqa suallarımıza cavab vermək istəyən varmı? Siz özünüzü təqdim eləyərdiniz. Həzənova Sevda. Sevda xanım, baxırsınız piyada verilişinə? Baxırıq, baxırıq. Bugün sizə də 5 sualla müraciət eləyəcək. Əgər doğru cavablandırsanız, bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin. Gəlir ilk sualımız Sevda adlı iştirakçımıza görə sualı doğru cavablandırıb qazana biləcəkdirmi? Bir saatda neçə saniyə var? 60 saniyə. Yox, 120 saniyə. Bir saatda neçə saniyə var? 600. 60 dəqiqə var. Dayan bir dəqiqə. Hesablar qarışdı bir-birinə. 3600. 3600. Hardan qərara gəldiniz? Bəs 60 da demişdiniz, 600 də demişdiniz. 60 dəqiqədir, 360. İndi də 360 oldu. Bir görək bu necə olacaqdır. Bir saatdan neçə saniyə var? Neçə? 360. 360. 360. Bəs 3600 demişdin. Estağfurullah. Kənardan, mən nəzərinizə çatdırım, kənardan hər kəs bir fikir deyir. Ona görə elə iştirakçımız da öz fikirlərində yanlış cavablar söylüyor. Bir saatda neçə saniyə var? 3600. 3600. Son qərarınız? 3600. Son qərarınızdırsa, biz o qərarınızı qəbul elədik və təbrik eləyirəm sizi. Birinci suala doğru cavab verdiniz. Və keçid aldınız növbəti ikinci sualımıza. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? İnsan gün ərzində havadan çox istifadə edir, yoxsa sudan? Havadan. Havadan. Havasız insan yaşaya bilməz. Bəli, havadan. Ancaq bir çox insanlar görünür, havadan daha çox istifadə edirlər. Ona görə həmin insana bir çoxları deyirlər ki, başına hava gəlir. Elə havadan istifadə edirik. Yəqin o insanlar havadan daha çox istifadə edir, ona görə. Yəqin ki, havaları normadan artıq olur. Və ikinci sual idi. İnsan gün ərzində havadan çox istifadə edir, yoxsa sudan? Siz də dediniz havadan. Bu suala da doğru cavab verdiniz. Təbrik eləyirəm sizi. Keçid aldınız. Keçid aldınız növbəti üçüncü sualımıza. İndi görək, üçüncü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, Xəzər dənizinin hansı hissəsi Azərbaycan Respublikasına aiddir? Xəzər dənizinin hansı hissəsi Azərbaycan Respublikasına aiddir? Cənub hissəsi. Cənubu. Kənardan qərb deyirlər, siz cənub dediniz, hətta şimalını, şərqini deyən olmadı ancaq. Qərb tərəfi. Qərb. Bəs cənub demişdiniz, o necə olacaq? Olmasın, qərb tərəfdən. Qərb. Xəzər dənizinin hansı hissəsi Azərbaycan Respublikasının ərazisinə düşür? Siz də dediniz, qərbi. Və son qərarınızdır? Qərbsi. Qərb. Bu qərarınız da doğru oldu. Üçüncü sual idi, təbrik eləyirəm. Bəli, Xəzər dənizinin qərb hissəsi məhz Azərbaycan Respublikasının ərazisinə hesab edilir. Keçid aldınız növbəti dördüncü suala. Görək, dördüncü sualda doğru cavablandırıb qazana biləcəksinizmi? Amerika Birləşmiş Ştatlarının dollarlarının hansının üzərində Ağ Evin təsviri var? Yəni, dollar görübsünüz də hər halda? Yəqin ki, imtasiyon hansında Pastayan əlimizdə olmur deyə qoşdurmuşum. Hə, Amerika Birləşmiş Ştatlarının hansı dollarının üstündə Ağ Evin təsviri var? 1 dolların, 20 dolların, 50 dolların və 100 dolların. Deyirlər 50 olsun. 50 olsun. Bəlkə 1 dollar və ya 20 dollar. Elə 50 olsun. 50 olsun. Bu da son qərarınızdır. Bax, kənardan yenə həmin xanım kömək eləyir. Ancaq kameranın qabağında danışmaq istəmir. İri pullar xərcləyirik deyə belə bir manatlıq yadımda döyülür.
Aha, sizin maaşınızı dollarla verirler. Zarım ne oldu indi? Has olsun, yaxşı köməkliyi sizi bir mərfət eləyim. ABŞ dollarının hansının üzərində Ağ Evin təsviri var? Konkret 1 dollar. 1 dollar, bəs bayaq 50 dollar demişdik. 1 dollar olsun. 1 dollar olsun. Son qərarınızdır? 1 dollar. Son qərarınızdırsa, qərarınızı dəyişə bilməzsiniz oyunun qaydalarına uyğun olaraq. Bax, Amerika Birləşmiş Ştatlarının bir çox dollarları var və bu dollarların üstündə də müxtəlif şəkillər, hətta prezidentlərin, müxtəlif dövrlərdə olmuş prezidentlərin şəkilləri də var. Ağ evin şəkili isə yalnız və yalnız 50 dollarda deyil. 50 dollarda deyil, yaxşı ki 50 dolları söyləmədiniz, 100 dollarda da yoxdur. Dediniz 1 dollardadır, əslində isə 20 dolların üstündədir. 20 dolların üstündədir. Maraqlı iştirakçı oldunuz, təəssüflər olsun ki oyunu tərk elədiniz. Sağ olun, təşəkkür edirəm. Eyb yoxdur, xoş oldu ki belə çəkilişlərlə gəlibsiniz. İnşallah gələn dəfə yaxşı olar. Çox sağ olun. Piyada verilişi davam edir və gördüyünüz kimi Samux rayonundayıq. Növbəti iştirakçımıza maraqlı suallarımızla müraciət edək. Görək sualları doğru cavablandırıb qazana biləcəkdim. Salam eləkə, özünüzü təqdim edin. Şabanova Bahar. Samux rayon sakinisiniz. Bəli, bəli. Bahar xanım, piyada verilişinə baxsız mı? Bəli, həmişə baxırıq, gözəl verilişdir. Bax, elə baxdığınız o piyada verilişindən bugün sizə suallar təqdim olunacaq. 5 sual veririk. Əgər sualları doğru cavablandırsanız bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin. Gəlir ilk sualımız. İlk sualımız belədir ki, maksimum sözünün əksi hansı latın sözüdür? Minimum. Minimum. Bəlkə fikirləşəsiniz, bəlkə başqa bir sözdür. Minimumdur, maksimum minimum. Maksimumun əksi latın sözü minimumdur. Və birinci suala da doğru cavab verdik. Təbrik edirəm sizi. Keçid aldınız növbəti ikinci sualımıza. Görək ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Maşallah olsun, bugün Samuqda çox gözəl iştirakçılar qarşımıza çıxır və bizim sualları, bir-birindən maraqlı suallarımızı cavablandırırlar. Azərbaycanda ən böyük şirin sulu göl hansıdır? Azərbaycanda ən böyük şirin sulu göl hansıdır? Göygöl. Göygöl. Kənardan Hacallı gölü dedilər. Göygöl. Göygöl. Başqa bir göl demək istəmirsiniz? Göygöl. Bəlkə Maral göl. Maral göl. Maral göl. Maral göl. Ən böyük şirin sulu göl hansıdır Azərbaycanda? İriliyinə görə Göygöl. Göygöl. Son qərarınızdır? Göygöl. Son qərarınızdırsa biz sizin bu qərarınızı qəbul elədik və doğru qərar oldu. Təbrik edirəm sizi. Növbəti suala keçid aldınız. Növbəti sualımız da maraqlı bir sualdır. Makedoniyalı İskəndər İranı işğal edərkən hansı müqəddəs kitab məhv edilmişdir? Yəni bunu məktəbdə mən oxuyan zaman, hətta tarix dərsində bunu oxumuşdum və maraqlı bir sualdır. Makedoniyalı İskəndər İranı işğal edən zaman hansı müqəddəs kitab məhv edilmişdir? Quran-ı Kərim. Quran-ı Kərim məhv edilməyib axı. Avesta. Avesta. Quran-ı Kərimi ümumiyyətlə məhv etmək mümkün deyil. Bu bizim də müqəddəs kitabımızdır. Və deyirsiniz ki, Avesta. Bəlkə İncil. Avesta. Avesta. Yəni, son qərarı siz söyləyəcəksiniz. Sizin oyun ərzində köməkləriniz var. Bəzi suallara variantlar ala bilərsiniz. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala isə kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Özümüz suallar verərdik. Variantlar. Makedoniyalı İskəndər İranı işğal edən zaman hansı müqəddəs kitab məhv edilmişdi? İncil, Avesta,
Səməd Vurğunun seçilmiş şeirləri və Dünya Uşaq Ədəbiyyatı kitabxanasından nağıllar kitabı. Yalnız Avesta. Avesta. İncil demədiniz və doğru elədiniz. Bəli, Avesta məhv edilmişdi. Müqəddəs kitablardan biri də Avesta idi. Məhz Makedoniyalı İskəndərin İranı işğal etdiyi zaman bu Avesta da məhv edilmişdi. Və keçid aldınız 4-cü suala. Görə indi 4-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Əlifba sözü hansı dildən götürülüb? Latın qrafikasından. Latın dilindən götürülüb. Bəlkə fikirləşəsiniz, bəlkə ərəb dilindən və ya ingilis dilindən. Yox, latın. Latın dilindən götürülüb əlifba sözü. Yəni, variantlardan istifadə etmək istəmsiniz, nə də kənardan heç kimin köməkindən istifadə etmək istəmsiniz. Latin qrafis. Yox, sual belədir ki, əlifba sözü hansı dildən götürülür? Latin dilindən. Latin dilindən. Mən sizə yenə şans verim, bəlkə fikirləşəsiniz. Latin dilindən. Son qərarınız. Bax, mən sizə şans verdim, sizsə son qərar olaraq latin dili dediniz. Orada mən sizə bayaq köməkli elədim ki, bəlkə ərəb dilini deyəsiniz. Siz isə demədiniz və əlifba sözü ingilis dilindən götürülmüyüb, latın dilindən də götürülmüyüb, əlifba sözü ərəb dilindən götürülmüyüb. Hətta ərəb əlifbasında hərflər də var, əlif, b, belə bir hərflər var və o hərflər əsasında əlifba sözü yaranmışdı. Ərəb dilindən götürülür. Sizsə latın dili dediniz. Maraqlı iştirakçı oldunuz. Ancaq təəssüflər olsun, oyunu bu yerdə tərk elədiniz. Çox sağ olun. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza öz fikirlərinizi, təkliflərinizi, məktublarınızı yazıb göndərməyi unutmayın. Siz yazın, göndərin, biz də sizin fikirlər, təkliflər, hətta suallar əsasında verilişimizi daha maraqlı etməyə çalışaq. Elektron ünvanımızı sizə xatırladım, piada@kapazdv.az. Biz isə gedək Samux sakinlərinə yaxınlaşaq, görək bizi nələr gözləyir. Piyada verilişi davam edir. Gördüyünüz kimi Samux rayonundayıq və növbəti müsahibimizə maraqlı suallarımızla müraciət edək. Görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam əleyküm, özünüzü təqdim edək. Samux sakini Ələkbər Rəhmət. Dedi Samux sakiniyəm. Bax, Samuxlular piyada verilişinə baxırlar mı? Əlbəttə baxırlar. Həmişə özlə maraqlı. Çox sağ olun. Biz də sizə təşəkkür edirik piyada verilişini daim izlədiyiniz üçün. Və bu dəfə yolumuzu Samuğa salmışıq ki, Samux sakinlərinə maraqlı suallarınızla müraciət edək. 5 sualla müraciət edəcəyik. Əgər sualları doğru cavablandırsanız 20 manat qazanacaqsınız. Gəlsin suallar. Buyurun. Gəlir ilk sualımız. Bir sutkada neçə saat var? 24 saat var. 24 saat var. Bəlkə bu yaxınlarda bəlkə təzə qərar çıxıb 25-ci saatı da əlavə edib. İndi onu hələ gələcək göstərəcək. Onu gələcək göstərər. Dediniz 24 saat var və birinci suala da doğru cavab verdiniz. Təbrik edirəm sizi. Keçid aldınız növbəti ikinci sualımıza. İkinci sual belədir ki, Azərbaycan Respublikası hansı dənizin sahilində yerləşir? Azərbaycan Respublikası Xəzər dənizin sahilində yerləşir. Xəzər dənizin sahilində yerləşir. Aralıq dənizi və ya Qara dəniz aidiyyatı yox. Aidiyyatı bir su yolları var ona. Su yolları var. Ancaq Azərbaycan Respublikası dediniz hansı dənizin sahilində yerləşir? Xəzər dənizin sahilinin qərb hissəsində yerləşir. Xəzər dənizinin qərb hissəsində yerləşir və bu suala doğru cavab verir. Az öncə sual vermişdik ki, Xəzərin hansı hissəsi Azərbaycana məxsusdur? Elə bilsəydik həmin sualı da sizə verərdik və doğru cavab verdiniz. Bəli, Azərbaycan Respublikası məhz qərb
Xəzər dənizinin sahilində yerləşir. Dialektdə işlədilən həncəri sözü hansı mənanı verir? Həncəri sözü yalnız necə, nə təri bu mənalarda verilir. Hər dilin öz ləhcəsi. Yəni bir çox yerlərdə mən eşitmişəm ki, həncəri belə deyir. Təri mənasını verir. Amma həncəri bizim sözümüz deyil, bu biraz bizim dilimizə uyğun söz deyil. Azərbaycanın yəni bəzi yerlərində o sözlər işlədilir. Belə söz yoxdur. Kitabda belə söz yoxdur. Sualımız da belədir ki, dialektdə işlədilən həncəri sözü hansı mənanı verir? Həncəri, yəni necə, nə təri bu mənanı verir? Bu mənanı verir. Yox, həncəri, həncəri. Yəni nə təri? Necə, nə təri? Bu sual. Necə? Mən nəzərinizə çatdırım ki, nə təri sözü dialektdə işlədilən sözdür. Necə sözü ancaq rəsmi olaraq bir sözdür. Və həncəri sözü necə deməkdir? Doğru cavab verdiniz. Təbrik edirəm. Sinonim olaraq bir şeydir. Sözün əksidir də. Və doğru cavab verdiniz. Hətta başqa cür səslənir, ancaq eyni məna verir. Eyni məna verir. Sadəcə olaraq dialektimizdə bax bu həncəri sözü işlədilən sözlərdən biridir. Hətta mənim bir tələbə yoldaşım var idi. O vaxt İmtahandan onu kəsmişdilər. Tələbə yoldaşım deyirdi ki, həncəri müəllim məni kəsibdi. Bax, mən həncəri sözünü ilk dəfə tələbə yoldaşımdan eşitdim. Kəsdi. Ona əsasən deməli, nətər oldu ki, məni... Necə oldu? Nətər oldu bizi kəsdi? Və doğru cavab verdiniz. Təbrik edirəm. Üçüncü sual idi. Üçüncü suala da doğru cavab verdiniz. Və keçid aldınız növbəti dördüncü sualımıza. Rusiyanın ilk imperatoru kim olur? Rusiyanın ilk imperatoru kim olub? Denər. Necə? Variantları verin. Variantlar. Birinci Pyotr. Birinci Nikolay. İvan Grozno. Və Çernomor. Birinci Pyotr olub. Variantlar arasında birinci Nikolay, İvan Grozno və Çernomor var idi. Rusiyanın ilk imperatoru kim olub? Bu dördüncü sualdır. Əgər bu suala doğru cavab versəz, beşinci final sualına keçid alacaqsınız. Çar idi. Birinci Pyotr. Birinci Pyotr. Olmalıdır yoxsa elə qərarınız odur? Deyim, biraz fikirləşək. Fikirləşək. Bax, bizim iştirakçımıza sual verdik ki, Rusiyanın ilk imperatoru kim olub? O da birinci Pyotr deyib. Ancaq nədənsə deyir fikirləşək, sonra dəqiq cavab verəcəm. Mən nəzərinizə çatdırım ki, oyun ərzində köməklərinizdən var. Yəni, bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala isə kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Düzdür, maşallah olsun, Samuqda kənardan o qədər gözəl köməkliklər olunur. İştirakçılarımız da elə bu köməkliklərdən istifadə edirlər. Buyurun. Kimə zəng eləyəcəksiniz? Əmmoğluna. Əmoğluya zəng olunur, görək, əmoğlu iştirakçımıza doğru cavabı söyləyə biləcəkdirmi? Rusiyanın ilk imperatoru kim olub? Rusiyanın birinci imperatoru. Əmə oğlu deyəsən iş başındadır, telefona cavab vermir. Məlim, salam. Məlim, sizə bir dənə sualım var, biz piyada verilişindəyik. Rusiyanın birinci imperatoru kim olubdur? Təxminən, birinci Pyotr. Olub yoxsa? Birinci Nikolay. İvan Grozno, bir də kim? Çernomor. Hansı olubdur? Birinci Pyotr. Birinci Pyotr kim olubdur?
İlk imperator kim olur? İlk imperatoru, məni bağışla. Birinci Piotr insan olur. Bizim iştirakçımız deyil, birinci Piotr kim olur? İnsan olur. Birinci Piotr da biz onu soruşmuş. Birinci imperator yoksa birinci imperatoru kim olurdu? Deyən zəng etdiyiniz şəxs də kiməsə zəng eləyir. Yox, gəlir haradansa gəlir o bizdə. Hə, birinci Piotr kim olubdu? Rusiyanın ilk imperatoru kim olub? Məlim, ilk imperatoru kim olubdu? Birinci Piotr. Bəli, əmoğlu da deyir ki, birinci Piotr olubdu. Birinci Piotr olub. Əmoğlu ilə razılaşsınız mı siz? Razılaşıram, razılaşıram. Son qərarınızdır? Bəli. Son qərarınızdırsa... Bəli, razıyam, amma onunla razıyam. Son qərarı söylədirsə, biz də sizin o qərarınızı qəbul etməliyik və Rusiyanın ilk imperatoru Çernomor olmuyor. Çernomor nağılda mənfi qəhrəmanlardan biridir. Ruslan və Lyudmila nağılında mənfi qəhrəmanlardan birinin adıdır. İvan Groznunu kənardan sizə çox dedilər, siz isə demədiniz. Niyə demədiniz İvan Groznunu? Çünki bilmirdim axı onu. Çünki doğru cavab birinci Piotr idi. Yaxşı ki demədiniz İvan Groznunu. Bəli, Rusiyanın ilk imperatoru məhz birinci Piotr olubdu. Doğru cavab verdiniz. Keçid aldınız növbəti 5-ci suala. Əgər bu suala doğru cavab versəz, onda bizdən 20 manat qazanacaqsınız. Növbəti sualımız belədir ki, saksafon musiqi aləti harada ixtira edilib? Ola, musiqidən heç tat bilmirəm. Saksafon. Saksafon musiqi aləti harada ixtira edilib? Mədəniyyət evinin qabağında qoyub saksafon. Saksafon nəfəs alətlərindəndir. Hətta deyirlər ki, bu saksafonun qohum alətləri qaboy və klarnet hesab edilir. Çoxsa bəlkə sən biləsən. Saksafon musiqi aləti harada ixtira edir? Variantlar var, bəli. Rusiyada, Almaniyada, Belçikada və İtaliyada. Saksafon musiqi aləti harada ixtira edilib? Necə? Bir dənə balalaykadan başqa onun nəyi var idi, indi inkişaf edir. Bilmir yaxın. Yoldaşına razıyam. İtaliyadan. İtaliyada deyirsiniz, ixtira edilib. Bəlkə Almaniya və ya Belçika deyəsin. Heç o variantlardan heç birinə yaxın gəlmədi. Almaniya, Belçika. Almaniyada qədim... Hə, İtaliya musiqinin olasıdır axın. İtaliyada musiqidən güclü musiqçilər var. Dediniz, İtaliya musiqinin anasıdır. Onda belə çıxır ki, Azərbaycan da musiqinin atasıdır. Ola bilər. Ola bilər. Və son qərarı siz söyləyəcəksiniz. Saksafon musiqi aləti harada ixtira edilib? İtaliyada. İtaliyada. Son qərarınızdır? Yaqın ki, hə. Almaniya deyə İtaliya. Almaniya ola bilməz. Almaniya olmaz, İtaliya ola bilər. Son qərarınızdır mı? Bəli. Son qərarı söylədirsə, oyunun şərtlərinə görə qərarı dəyişə bilməzsiniz. Adolf Saks tərəfindən ixtira edilmişdi və Alman deyil, Adolf Saks tərəfindən ixtira edilmişdi, elə onun soyadından da, yəni adından da saksafon sözü yaradılmışdı. Belçikada ixtira edilibdi və ixtira edəni Adolf Saksdır. Siz isə İtaliya dediniz. Düzdür, İtaliyada böyük, dünyanın ən böyük konservatoriyası, musiqi konservatoriyası var və siz elə ona görə elə bildiniz ki, İtaliyada yaranıb. Əslində isə saksafon musiqi aləti Belçikada yaranıbdır. Təəssüflər olsun, 5-ci suala kimi gəlmişdiniz, ancaq bu yerdə oyunu tərk elədiniz. Çox sağ olun. Sağ olun, çox sağ olun, razıyıq. Tez-tez gəlin, biz sizin verilişlərə həmişə baxırıq, sizin proqramdan çox razıyıq. Sizin proqram həmişə davamlı, uzun ömürlü olsun. Çox sağ olun, təşəkkür edin.
Azərbaycanın gəzməli görməli gözəl yerlərindən biri olan Samux rayonundakı gəzintimiz zamanı buranın sakinləri ilə həm söhbət olub buradakı maraqlı insanların axtarışına çıxdı. Samuxlular qeyd etdilər ki, istedadlı insanları axtarırsınızsa, onda yolunuzu Samux rayon Sərkar kəndindəki musiqi məktəbindən salın. Çünki istedadlı yeniyetmələri məhz Sərkar kəndindəki musiqi məktəbindən tapa bilərsiniz. Biz də çəkiliş heyətimizlə ora üst tutduq və deyilənlərin doğru olduğunu öyrəndik. Bu musiqi məktəbində kanon dərsi verilir. Bu kanondan dərs hər musiqi məktəbində verilmir. Ona görə burada olmağı bizim də diqqətimizi çəkdi. Elə indi yaxınlaşaq bu kanon dərsi haqqında da məlumat alaq. Salam aleyküm, özünüzü təqdim edirəm. Salam, Nərmin Həsənova, kanon müəlliməsi. Kanon dərsi verirsiniz burada. Bax, bu kanon dərsi çox məktəblərdə, çox musiqi məktəblərində yoxdur. Burada olmağı bizim diqqətimizi çəkdi. Nə əcəb, məhz Sərkarda, məhz Samuqda, məhz Sərkarda. Bu musiqi məktəbində kanon şöbəsinin açılması Səadət xanımın, müdür Səadət xanımın təşəbbüsü idi. Təlibat var idi və şöbə açıldı. Ümumiyyətlə, Gəncəbasar ərazisində keyfiyyətli musiqi məktəbləri olduğuna görə, yəni mən buranı seçdim. Bir də Gəncədə başqa musiqi məktəbində var. Yəni Gəncəbasar zonasında 2 dənə musiqi məktəbində kanon var. Bəs nə əcəb bunu artırmaq fikriniz yoxdur? Yəni başqa musiqi məktəblərində də bu dərsi vermək? Yəni dərs saatı məhdud olduğuna görə buna imkan... Yəni peşəkar mı yoxdur? Qadır mı yoxdur? Qadır azdır. Ümumi, yəni Gəncədə 2 kanon müəlliməsi var hazırda. Sizin bu tələbələriniz necə? Öhdəsindən gəlirlər mi? Öhdəsindən gəlirlər. Çox qoçaqdır. Aydan bizim konkursa hazırlaşır. Çox qoçaqdır. Yəni hər gün, hətta yay boyunca məşğul olur. İndi siz icazə versəydiniz, biz Aydan Balanın bir kanonda ifasını dinləyərdik tamaşaçılarla birlikdə. Hörmətli tamaşaçılar, hazır olun, çünki kanonda Aydan Baladan çox gözəl bir ifa səslənəcək. Sərkar kənd musiqi məktəbində çəkiliş edən zaman diqqətimizi məlahətli bir səs çəkdi. Bu səs Cəmil Musaoğlu Məmmədovun səsi idi.
Çox sağ olun, təşəkkür edirik. Bax, doğrudan da Cəmilin çox gözəl ifalarını eşitdik. Cəmil, sənə gələcək nailiyyətlərində, gələcək işlərində uğurlar arz edirik. Bax, bugün doğrudan da sənin gözəl ifanı eşitdik və inanıram ki, bütün tamaşaçılar da zövq aldılar sənin bu gözəl ifandan. Və bugün bura gələn zaman sənin belə diplomunu gördük. Maşallah olsun, mükafatların da çoxdur. Elə bu mükafatı sənə kim verib? Azərbaycan Respublikası Prezidenti yanında Qeyri-Hökumət Təşkilatına Dövlət Dəstəyi Şurasının dəstəyi və Xan Şuşinski Fondunun təşkilatçılığı ilə təqdim edilir. Məktəbli gənclər arasında milli musiqiyə marağı artırmaq layihəsi çərçivəsində keçirilmiş müsabiqənin yekun mərhələsindəki uğurlu ifasına görə mükafatla təltif olunubsa, mən səni təbrik edirəm. Bax, belə bir mükafat alıbdır bizim Cəmil Bala, maşallah olsun. Cəmil, özün bu Samuxlusan, yəni? Bəli. Samuxun hansı kəndində yaşayırsan? Sərkar. Sərkar kəndində. Sərkarda sənin həm yaşıtların arasında sənin kimi istedadlar çoxdur mu? Bəli, var. İfaçılardır onlar da, yoxsa musiqi alətlərində ifa edirlər? İfaçılar. Mən baxıram, burada da mükafatlar var, elə musiqi məktəbində. Yəqin operator Səbuhi də lentə alar. Bax, burada da bu fəxri fərmanlar, yəni bu Sərkar kənd musiqi məktəbinin tələbələrinin istedadlarının aldığı fəxri fərmanlardır, maşallah olsun. Fəxri fərmanlar, hələ biz gördüklərimiz bunlarda, sizə göstərə bilmədiklərimiz də çox fəxri fərmanlar var. Onlar da ondan xəbər verir ki, Samuxluların musiqiyə necə böyük istəkləri, maraqları var və musiqi məktəbində necə istedadlı tələbələr təhsil alırlar. Yəni, buranın fəxri fərmanlarından da bir daha bunu sübut olaraq görmək olur və biz də fəxr edirik ki, Samuxlular necə musiqimizi uca tuturlar. Samir Arifoğlu ilə Piyada reklamlardan sonra davam edəcək. Rayonumuzda olmağınıza görə sizə çox sağ ol deyirik. Həmişə sizlər gələsiniz. İri pullar xərcləyirik deyə belə bir manatlıq yadında da ölür. Bax, Samuxlular piyada verilişinə baxırlarmı? Əlbəttə baxırlar. Həmişə özlə maraqlı. Tələbə yoldaşım deyirdi ki, Həncər müəllim məni kəsibdir. Bax, mən Həncər sözünü ilk dəfə tələbə yoldaşımdan eşitdim. Bir çox insanlar görünür, havadan daha çox istifadə edirlər. Ona görə həmin insana bir çoxları deyirlər ki, başına hava gəlir. Kanondan dərs hər musiqi məktəbində verilmir. Ona görə burada olmağı bizim də diqqətimizi çəkdi. Onlar hələ biz gördüklərimiz bunlarda, sizə göstərə bilmədiklərimiz də çox fəxri fərmanlar var. Bax, belə bir piyada verilişinin də sonuna gəlib çatdıq. Əlbəttə, hər həftənin bu vaxtı bizi izləyin. Bizi izləməklə Azərbaycanın gözəl gəzməli, görməli yerlərini siz də görün, siz də tanıyın. Maşallah olsun, Azərbaycanımız günü-gündən gözəlləşir və Samux eli də Azərbaycanın gözəl yerlərindən biridir. Biz bugün bir daha bunun şahidi olduq. Mən bizi Samuxa dəvət etdiyinə görə Mədəniyyət və Turizm İdarəsinin rəisi, şəxsən Kamil müəllimə öz təşəkkürümü bildirirəm. Çünki Kamil müəllimin səyi nəticəsində, dəvəti nəticəsində biz bu dəfə yolumuzu məhz Samux rayonuna saldıq və Samuxlularla həm söhbət olduq. İnanıram ki, bugünkü verilişimiz də hər birinizin ürəyinizcə oldu. Ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza öz fikirlərinizi, məktublarınızı, təşriflərinizi və hətta suallarınızı belə yazıb göndərə bilərsiniz. Çünki bizim elektron ünvanımız hər zaman, hər an sizin üçün xidmət göstərir. Siz yazın, göndərin. Biz də verilişimizi gələn məktublar əsasında daha maraqlı edək. Çünki tamaşaçılar piyada verilişini maşallah olsun böyük səbirsizliklə gözləyirlər. Hər həftənin 5-ci günü saat 17:45-də gözləyirlər ki, piyada verilişi başlasın və
Azərbaycanın gəzməli, görməli gözəl yerlərini görüb tanıyıb, buraların gözəl sakinlərinlə həmsöhbət olsunlar. Biz də gedək, növbəti həftəyə hazırlaşaq. Növbəti həftədə, növbəti məkanda görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.